Yaz vaxtı üzüm tənəklərinin budanılması mövsümü aqrotexniki tədbirdə. Adətən budanan budaqların içindən və kəsik yerlərdən damcılar axır. Mütəxəssislərin verdiyi məlumata görə, həmin damcıların tərkibində olan vitamin, mineral və fermentlərdən müxtəlif məqsədlərlə istifadə edilir. Üzüm tənəyi kəsildikdən sonra axan damcıları bir qaba toplanılaraq soyuducuda saxlanılır və toplanılan sudan yarım stəkan səhər ac qarına içilməsi böyrək və öt daşlarını əridir. Hər gün həmin suyun 30-40 qramı ilə saç diplərinin isladılması saçların gürlaşmasına, qaşınma və kəpəklənmənin aradan qalxmasına, saç tökülmənin dayanmasına səbəb olur. 2 xörək qaşığı təzə üzüm yarpaqları və ya zoğları toplanaraq bir stəkan suda 20 dəqiqə dəmlənilərək süzülür. Gündə bir dəfə saçlar yaxalanır. Mütəxəssislərin fikrincə tənəkdən axan suyun gözə damcılladılması, göz qaşınması, acışma və qızartını aradan qaldırır. Bundan başqa təzə üzüm yarpaqlarının yığılaraq əzilmiş formada oynaq üzərinə qoyulub bağlanması ağrıları götürür, oynaq duzlaşmasına faydalı təsir göstərir. Yetişmiş üzüm meyvəsi abqora yığılır, onun şirə çəkəndən keçirilərək şüşə butulkalara yığılması şəkər xəstələri üçün çox faydalıdır. Yeməkdən yarım saat əvvəl həmin şirədən bir xörək qaşığının bir stəkan suya qarışdırılıb içilməsi şəkərin səviyyəsinin yüksəlməsinin qarşısını alır.